Mükafatlandırma mərasimində əlahiddə ümumqoşun ordu komandanının müavini general-major Rəhim Cəfərov və Naxçıvan qarnizonu Tam Orta məktəbinin direktoru Azərbaycan Respublikasının əməkdar müəllimi Natiq Əhmədov müsabiqə və olimpiadada uğur qazanmış şagirdləri təbrik ediblər. Bildirilib ki, istedadlı və yaradıcı təfəkkürü ilə seçilən şagirdləri aşkar etmək istiqamətində 2019-cu ildən ölkəmizdə keçirilən Amerika riyaziyyat fən olimpiadasında ilk dəfə məktəbin 6 şagirdi iştirak edib və onlardan 4-ü müvəffəqiyyət qazanıb. Uğurlarını 2022-ci ildə də davam etdirən Naxçıvan Qarnizonu Tam Orta Məktəbi 10 şagirdlə olimpiadada iştirak edib və 7 şagird yüksək nəticə göstərib. Məktəbin müəllimi Günnarə Mahmudova və olimpiadanın qalibi 8-ci sinif şagirdi Fidan Ağazadə təhsilə göstərilən qayğıya görə dövlətimizə minnətdarlıqlarını bildiriblər. Çıxışlanların ardından qalib olan Naxçıvan Qarnizonu Tam Orta Məktəbinin şagirdləri və onların müəllimlərinin mükafatlandırılması ilə bağlı əlahiddə ümumqoşun ordu komandanının əmri tədbir iştirakçılarına çatdırılıb. Sonra qaliblərə sertifikatlar, tərifnamə təqdim edildi. Qaliblər və onların müəllimləri mükafatlandırıldılar.